Ben necə olur döyüşlərə qatıldım? Döyüşlərə qatılmağım ayın 27-si günü idi. Mən yuxudan qalxanda gördüm ki, internet işləmir. İnternet işləmir, düşdüm aşağıya, taksiyla atdım üstünə, çıxım 5 manat, 3 manat qazanam. Gördüm ki, uşaqlar danışırlar ki, müharibə başlayıb, müharibə başlayıb. Sözünə çıxım, məhəllədən gələn balaca uşaqlar idi, çox da belə önəm vermədim. Deməli, olabilsin, uşaqda danışırlar. Amma gəlib müəyyən yer var, orada dayananda, gördüm, hamı müharibədən danışır. Hamı müharibədən danışır, dedim, nə olub, nə məsələdir? Deyirlər ki, Ali Baş Komandan əmir verib, ocaq müharibə başlayıb. Mən də 2012-ci ildə hərbi xidməti bitirmişəm, 2010-da getmişəm, 2012-də qayıtmışam. Və o vaxtı mənim bir bölük komandirim var idi, Mehman Abdullayev. Bizim vaxtımızda kapitan idi. Buradan elə onu salamlamaq istəyirəm. Hal-hazırda özü də Füzuli istiqamətindən girib döyüşlərə. Çox gözəl insandır bir sözlə. Onunla əlaqə salladım, dedi, bəli, döyüşlər başlayıb və biz də gedirik. O, Bakıda hal-hazırda xidmət edirik. Dedi, bəli, döyüşlər başlayıb və biz də gedirik. Mən də başqa dostlarım var, onlarla da əlaqə saxladım. Dedilər, hə, biz könüllü yazılmışdıq, bizi aparırlar. Ürəyimlə dözə bilmədim. Oturdum maşına, getdim Masallı rayonuna. Qeydiyyatın Masallı rayonu olduğuna görə, Vayinkomatda da ona çağırışıcıyam. Masallı Vayinkomat çağırışıcıyam. Vayinkomata gəldim, çatdım. Gündüz vaxtı idi. Gördüm, adam çoxdur Vayinkomatda. Girdim içəriyə qoşum, adımı, soyadımı, telefon nömrəmi qeyd elətdirdim. Dedilər, biz sizinlə əlaqə saxlayacaq. Sözün açıq inanmırdım mənlə əlaqə saxlasınlar. Yəni, mən 10 il bundan qabağa gəlmişəm, bəlkə də lazım da öyrənmir bunlara. Ayın 1-i günü idi, mənə zəng elədilər. Ayın 1-i günü. Oktyabrın 1-i günü. Sözün açıq mən getdim, amma avtobusa çata bilmədim. Etiraz olma, həm də səfərbərlik qismən durdurulmuş dəmin vaxtı. Hissə-hissə qeyd aparılırdı. Ay 7-si günü səhər saatlarında, saat 9-8-9 aralarında belə deyək, bənziyən gəldi, Masallı rayon Vayinkomatından, komissarlığından. Mən getdim, deyilər, dur, Vayinkomata götür, gəl. Getdim və oradan yolcu başladıq. Döyüşün ən çətin hissəsi hansı hissəyədir? Məsələn, döyüşdə nə çətin gəldi sizə? Döyüşdə belə izah edə bilərdim ki, mənə çətin gələn bir şey yox idi sözünə çıxıdı. Amma İndi döyüş şəraitində, dediyim, belə deyə bilərəm ki, ac da qala bilərsən, susuz da qala bilərsən, yəni ölümlə üz-üzəsən, hücum eləyən tərəf bizi, bizim yəni daha da, belə deyim, şəhid olmaq ehtimalımız daha çoxdur. Hansı istiqamətə döyüşürdünüz? Talışdan Madagizə, Ağdərə istiqamətə. Yalnızlar, yəqin ki, döyüş yoldaşlarınız şəhid olublar, yaralanlar olubdu, sən özünə yaralanmışsın dediyin kimi. Məsələn, necə hissəyir ki, yalnızca, məsələn, bir insanın yaxınlığının şəhid olması? Bizim silah yoldaşlarımız, yəni, mən belə onu deyə bilərəm ki, Allah şəhidlərimizə rəhmət eləsin. Bizim silah yoldaşlarımız bizim yanımızda şəhidli zirvəsinə uzananda biz orada ağlaya bilmirdik. Biz, yəni, özümüzü topluyurduq, özümüzdə güc topluyurduq. O hissi mən belə izah edə bilmirəm, niyə görə? Çünki Allah Tala o hissi heç kimə yaşatmasın. Yanında hansısa bir dostun, tanışın, silah yoldaşın, çörək yoldaşın, şəhid ola. O hissi Allah heç kimə göstərməsin. Yəni, bunun üçün sülh olmasını istəyirdiniz ki, məsələn, yaxınlarınız şəhid olar, amma sülh istəyirdiniz, olurdu, belə? Sırf, belə izah edə bilərəm ki, sırf bizim dostlarımıza, bizdən yaşda balacalar çox idi orada, bizim silah yoldaşlarımıza, çörək yoldaşlarımıza bir şey olmasın deyə bəli istəyirdik. Amma bizim şəhidlərə görə istəmirdi ki, şəhidlərin qanı da yerdə qalsın. Həb irəli, yəni belə deyək ki, hələ irəli, özümüzü atırdıq qabağa, irəli, irəli, yalnız irəli. İrəli də gedəndə arxaya baxdıq ki, biz baxmırdıq. Bizdə elə bir gözümüz qanlandı olurdu ki, yəni səndə qısas hissi olur. İstəyirsən, Xocalı faciəsini gözüm qabağına gətirsən, analarımızı görür, bazılarımızı, yaşlı nəsili, orada şəhid olan körpə uşaqları gözüm qabağına və ondan sonra da bu Gəncə hadisəsi, Bərdə hadisəsi olandan sonra biz elə bir ki, robotlaşma oldu bizdə, belə deyək. Biz öcə onların, yəni baxmırdıq onlar kimdirlər, nəsidir, onsuz da onlar adam deyirlər.
Baxın, bir çoxlar deyirlər ki, Erdoğan və yaxud Rusiyanın razılığı olmasaydı, Azərbaycan ordusu torpaqlarını işğaldan azad edə bilməyəcəkdir. Razısa bu fikirlər. Xeyr. Niyə? Çünki bu torpaqların alınmasının hər biri qarşısında Azərbaycan əsgəri alıb. Bu sözü buradan da deyirəm, biz çəkiləcəyim yeri də yoxdur. Ali Başkomandan bizə əmir verib. Ali Başkomandan. Ali Başkomandanımız çox güclü bir insandır. Ali Başkomandan bizə əmir verib və o torpaqların alınması hər bir qarışı əsgərlərin alıblar. Hər bir qarışı istəyir əsgərindən tutmuş generalına kimi fərqi yoxdur. Hər bir qarışını əsgərlərimiz alıb. O torpaqlar şəhidlərin qanı ilə alınıb. O torpaqlar mən və mənim timsalımda olan minlərlə əsgərlərin, yəni belə deyək ki, şotuna alınır belə. Hesabına alınır. Hesabına alınır, bəli. Baxın, sizin üçün döyüşdə, məsələn, nə çətin gəldi? Sizdə nəzərə alsaq ki, hücum edən tərəfsiz idiniz və sizin üçün nə çətin idi? Bir də şey, çətinliyi o var idi orada. Onunla biz çətinlik kimi baxmırdıq əslində. O hündür dağlar ki, qalxmaq, o hündür dağlardan düşmək. Düzdür, ama biz çətinlik kimi baxmırdıq, amma o dağlara qalxıb düşmək çətindir. Çünki belində sumkan, üstündə brajilet, kaska, silah, sursat. Yəni o dağa qalxmaq çox çətindir, həqiqətən də. Və o dağa qalxandan sonra da istirahat eləməlisən. İstirahatə girməlisən, 5 dəqiqə, 10 dəqiqə dincib almalısın. Bizdə o şərait olmurdu deyə. Bir dənə o ola bilər. Amma belə, yəni ac da qalmışdıq, susuz da qalmışdıq, o döyüş şəraitidir. O bizim üçün önəmli cəzb eləməyib ki, ay mən ac qalmışam burada, mənə yemək verin, ay mən burada susuz qalmışam. Xeyr, elə bir şeyləri biz heç bir vaxt düşünməmişik. Erməni silahlı qüvvələri ilə üz-üzə gəldiniz mi? Yəni belə yaxın kontakta, məsafədə oldunuz mu? Yaxın kontakta deyəcəyi, müəyyən bir yer var, bir post var, oraya gelmişik, orada onları iti qovan kimi qovmuşuq, belə deyək, öldürmüşük belə. Amma yəni belə, onlar bizdən üz-üzə gələ bilməzdilər. Bizim əsgərlər, içi mən qarışıq deyirəm, biz onları qışqırırdıq ki, silahları yerə atın, biz də atırıq. Bax, kişi kimi biz sizə söz verdik. Biz silahlarımızı yerə atırıq. Əlbəyaxa döyüşün bizlə. Əlbəyaxaya döyüşün bizlə. Biz bilirdik, biz öz ordumuza, özümüzə, öz gücümüzə inanırdıq ki, biz əlbəyaxaya onları yoxa çıxardacaq. Bizdə elə bir his var idi ki, atın da silahsız döyüşəyim, silahsız döyüş eləyəyim, əlbəyaxa ilə döyüşəyim. Yəni bizim ordumuz bunu fikirləşirdi, bunu istəyirdi, əlbəyaxa çıxsınlar. Və necə ki, əlbəyaxa da oldu Şuşada. Əmrək, 27 ildən sonra o torpaqlara girəndə, yəni nə hiss elədin və nəzərə alsaq ki, Azərbaycan ordusu o torpaqlara uzun müddət idi ki, girə bilmirdi, erməni işğalındaydı. Bunu hiss elədik ki, bura kişi ayağı dəydi, ilk övbədə. Orada çünki kişi yox idi. Onların döyüşündədir, döyüşdülər, kişi döyürlər. İlk növbədə onu hiss elədi ki, bura bu torpağa kişi. İkinci də ki, sevinc içindən ağlayırdıq. Elə bir məqam olub ki, çox, həqiqətən də çox pis olub ağlamışıq. Ora çox gözəl mənzərədir. O torpaqlar çox gözəldir, çox gözəldir. Yəni, mən onu sözlə ifadə edə bilmirəm. Sadəcə sən qədər gedəsən, oranı yaşayasan, o mənzərələri görəsən, o gözəlliyi görəsən orada. Hansı ki, bugünkü gündə orada itlər gəzirdilər, bugünkü gündə amma orada kişilər gəzirdilər. Döyüşdə elə bir an oldu mu ki, döyüşə gəldiyinə peşman olasan? Xeyr, elə bir heç vaxt olmadı. Mən yenə dediyim kimi, üzr istəyirəm, bundan ailəliyəm, 2 dənə qız uşağım var, birin 3 yaşı var, birin 2 yaşı var. Yəni, mən heç nəyə peşmançılığı çəkmədim. Heç nəyin peşmançılığını çəkmədim. Mən özümdə fəxr bilirdim, mən özümdə qurul duyurdum, mən özümdə qisas hissi var idi bizdə. Mən şəxsən mən öz adımdan deyirəm. Qisas hissi var idi mənim gəlmimdə ki, mənim dostlarım şəhid olub olaraq bu torpaqlarda. Növbəti dəfə döyüş başlayarsa, gedərsən mi? Onu biz uşaq dostlarımla, silah yoldaşlarımla müzakirə aparanda, biraz biz çıxırıq, söhbət eləyəndə, söhbət zamanında dedik ki, misal üçün, mənim 30 ildən sonra da nəsə bir hadisə baş versə, Allah eləməsin, nəsə olsun. Olsa belə, yenə canla başına getməyə hazırıq. Sadəcə olaraq, Ali Başkomandanın bir kəlməsinə yenə hal-hazırdan ora girməyə hazırıq.